Salam dostlar, necəsiniz? Dostlar, bizim biz hərbçilərin maaşları kəsildi. Niyə? Səbəb nədir? İşğal altında olan torpaqlarımızı aldıq, şəhid verə-verə, qazi verə-verə. Şəhid qardaşlarımız oldu. Biz o torpaqları canımızın, qanımızın bahasına olaraq biz o torpaqları aldıq. Və aldıq, füsyo da qurtardı. İşğal altında torpağımız yoxdur deyin, hərbçilərin maaşı kəsilməlidir. Hərbçilərin maaşı artmaqdan hərbçilərin maaşını kəsirlər. Bu Ali Başkomandanımız hara baxır? Onun xəbəri var mı, yox mu? Niyə bizim maaşlar kəsilir? Niyə bizim maaşlar 50% olub? Səbəb nədir? Maaşlarımız artmaqdan maaşlarımızı kəsirlər. Biz istəmirik. Maaşlar da verməsinlər bizə. Həmən maaşımızı da verməsinlər. İstəmirik. Bizim onda belə çıxsın da, bizim onda nə qədər şəhidlərimiz varsa, hamısını qaytarsınlar geri, analar göz yaşlı qalmasın da. Niyə bizim maaşlar kəsilir? Bu dövlət hara baxır? Buna bir çare tap.